Səfayət Mehdiyev küçəsində yerləşən 24 mərtəbəli qoşa park yaşayış kompleksində yanğın baş verir. Yanğının söndürülməsinə 5 yanğın söndürən maşın cəlb edilib. Yanğın baş verən binanın sakinləri təxliyə edilib. Yanğınla bağlı əraziyə 5 təcili tibbi yardım briqadası da cəlb olunub. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Səfayə Əhmədovanın verdiyi məlumata görə hadisə yerində tüstüdən zəhərlənmiş bir neçə nəfərə ilkin tibbi yardım göstərilib. Onların həyatı təhlükəsi yoxdur. Allah'ım.